Salam əziz dostlar, hər birinizə salam deyirəm. YouTube kanalıma xoş gəldiniz. Mən Seva. Bugün Gürcü dilində biz inversiyulizm nəbis uğuləba bunu öyrənəcəyik. İnversiyulizm nəbi bunlar tərs çevrilmiş feillər deməkdir. Bunların hallanmasını öyrənəcəyik. Yəni inversiyulizm nəbi bunlar hansı feillərdir və necə hallanırlar Gürcücə? Öncə görək inversiya nə deməkdir? İnversiya şəxsin əlamətinin dəyişməsinə deyilir. Nə zaman ki cümlədə şəxsin əlaməti dəyişir, buna inversiya deyilir. Bu o deməkdir ki, nə zaman ki subyektiv işarə ilə cümlədə obyekt adlandırılır, obyektiv işarə ilə isə cümlədə subyekt adlandırılır. Və inversiyulizm nəbi bunların özlərinə görə hallanma formaları var Gürcü dilində. Başlayıq bizim ilk inversiyuli feilimizdən, hansı ki sevmək feilidir, yəni sixvar oli. Bu feili biz indiki zamanda gəlin öncə hallandıraq. Bunu biz indiki zamanda hallandıranda, mən sevirəm, sən sevirsən deyə hallandıranda bu hallanır. Me miqvars, yəni mən sevirəm. Şen qiqvars, sən sevirsən. Üçüncü şəxs olacaq mas uqvars, yəni o sevir. Kuen qiqvars, biz sevirik. Tkuen qiqvars, siz sevirsiniz. Mat uqvart, onlar sevirlər deməkdir. Bir daha təkrar eləyək. Me miqvars, şen qiqvars, mas uqvars. Çüven qiqvars, tkven qiqvart, mat uqvart, yəni onlar sevirlər. Deməli, indi gəlin görək bunlara, bu feillərə niyə inversiyulizm nəbi deyirlər? Niyə deyirlər ki, subyektiv işarə ilə obyekt adlandırılır və obyektiv işarə ilə isə subyekt adlandırılır? Məsələ, mən sevirəm nə tərdi? Me miqvars. Me miqvars mən sevirəm deməkdir. Burada me bu subyektdir. Amma obyekt işarəsi ilə adlandırılıbdır. Çünki obyekti indi subyekt işarəsi ilə adlandıracaq. Mən onu sevirəm deyəndə, mən onu sevirəm. Gürcə deyirik, me ismiqvars. Me ismiqvars. Me mən, is o, miqvars sevirəm. Gördüyünüz kimi, onu, azərbaycanca onu tərcümə edirik, amma gürcə bu is deyə yazılıbdır. Yəni subyekt işarəsi ilə yazılıbdır. Yəni, me is miqvars, mən onu sevirəm deməkdir. Ya da üçüncü şəxsdə o sevir nə tərdi? Mas uqvars. Mas uqvars o sevir deməkdir. Bunu ən yaxşı başa düşəndə zaten üçüncü şəxsdə ən gözəl başa düşürük bunu. Mas uqvars o sevir deməkdir. Burada mas, gördüyünüz kimi, hansı haldadır? Mitemiti brunvadadır. Bizim mitemiti brunvaya ait videomuz var. O videoya baxa bilərsiniz. Mitemiti brunvada əvəzliklər necə hallanırlar. Sadəcə qısaca onu deyəcəm ki, mas bu mitemiti brunvadadır. Mas uqvars, mas əslində nə tərcümə tərcüm olunur? Ona, onu deyə tərcümə olunur. Amma burada biz mas sözünü o deyə tərcümə edirik. Deyirik ki, o sevir. Mas uqvars, o sevir. İndi o burada nə işarəsi ilə yazılıb? Obyektiv işarə ilə yazılıb. Amma əslində o mas sözü burada subyektdir. Çünki feilin əvəzliyidir. Yox mu? O sevir deyə tərcümə edir. Yəni burada əslində subyektdir. İndi obyekti isə, yəni onu sevir sözünü, onu sözünü subyekt işarəsi ilə adlandıracaq. Deyəcək ki, is uqvars. Deməli, mas is uqvars. Burada biz mas sözünü tərcümə edirik. Nətər o, is onu, uqvars sevir. Başa düşdük? Çünki mas bu feilin öz əvəzliyidir. Mas uqvars o sevir deməkdir. Is onu sevir deməkdir. Gördüyünüz kimi bu feilin önündəki əvəzlik və ya əvəzliyin yerinə biz burada şəxsin ismini də deyə bilərik. O adlı halda olur, heç bir şəkilçi almır. Yəni subyekt şəkilçisi ilə adlandırılır. Deməli, must is uqvars, o onu sevir deməkdir. Burada is sözünün yerinə biz ad qoya bilərik. Məsələ, Georgi, o Georgini sevir deyəndə deyəcək, must Georgi uqvars, o Georgini sevir. Must Georgi uqvars. Gördüyünüz kimi, obyekt, yəni Georgi sözü heç bir şəkilçi almayıbdır. İndi deyək ki, Georgi onu sevir. Georgi sevir. Mas uqvars, o sevir deməkdir. Mas hansı halda dedik? Mitemiti brunvadadır. Georgi sözü mitemiti brunvada olacaq. Georgis, Georgis, is uqvars. Burada Georgi onu sevir deyə tərcümə edirik biz bunu. Georgis,
is uğvars. Yəni, Georgi onu sevir. Bunu bəzən çaşırlar və tərcümələ də deyirlər ki, Georgis, yəni Georgini is, o, uğvars sevir. Xeyr, bu elə tərcümə olunmur. Bu feilin zaten önündəki əvəzlik, öz əvəzliyi, mitemiti bunun adı, mas. Ona görə də bunun yerinə biz hər hansı bir isim qoysaq, insanın adını qoysaq və ya əvəzlik işləsək, əlbəttə ki, bu mitemiti bunun adı olacaqdır. Bunu biz bilirik. Kimi sevirsən soruşanda biz win gigwars deyə soruşuruq. Görürsünüz, kim sevirsən deyə soruşuruq. Kim sevirsən. Amma əslində tərcümə eləyəndə deyirik, kimi sevirsən. Win gigwars. Win adlı qaldadır. Yoxmu, heç bir işarəsi yoxdur. Ona görə də kimi sevdiyimizi deyəndə onun da adı və ya əvəzlik deyiriksə, onu sevirəm və s. deyiriksə, o da adlı qaldırılacaqdır. Heç bir şəkildə almayacaqdır burada. Win gigwars kimi sevirsən ya da ra gigwars nəyi sevirsən. Gördüyünüz kimi soruşanda soruşdu ra gigwars. Yəni tam sözbəsöz tərcümə etsək olur nə sevirsən. Amma düzgün tərcümədə nəyi sevirsən deyə tərcümə edirik. Ra gördüyünüz kimi heç bir şəkildəsi yoxdur. Nə sözü adlı qaldadır. Ona görə də nəyi sevdiyimizi deyəndə əlbəttə ki o söz də adlı qaldırılacaq. Heç bir şəkildə almayacaqdır. Başqa inversiyli feillərimizin üstündən keçək. İkinci inversiyli feilimiz bu bəyənmək feilidir. Mots on eba, bəyənmək. Mən bəyənirəm, sən bəyənirsən deyəndə olur. Me moms ons, yəni mən bəyənirəm. Şen moks ons, sən bəyənirsən. Mas mosts ons, o bəyənir deməkdir. Mas mosts ons, gördüyünüz kimi önündəki əvəzlik nədir? Mas mosts ons, amma biz tərcümədə deyirik o bəyənir. Kven moks ons, biz bəyənirik. Kven moks ons, siz bəyənirsiniz. Mat mosts ons, onlar bəyənirlər deməkdir. Burada da yenə o, onu bəyənir olacaqdır. Mas, o, is, onu, most ons bəyənir. Mas is most ons, o, onu bəyənir. Me is mom ons, mən onu bəyənirəm deməkdir. Me is mom ons, mən onu bəyənirəm. Digər inversiyli feilimiz bu kona feilidir. Sahib olmaq bilirik. Hansını ki biz cansız işlədirik, canlıda xola işlədirik. Əlbəttə ki, ikisi də bunların inversiyulizmlardır. Bunu hallandıranda olacaq memax, şengax, mas ax, kven qvax, tkven qaq, tmat aq. Deməli, memax mənim var, şengax sənin var, mas ax onun var, kven qvax bizim var, tkven qaq sizin var, mat aq onların var. Məsələn, mənim kitabım var deyəndə deyirik, me cigni max. Yəni mənim kitab var. Tam sözbəsöz tərcümə eləyəndə elə tərcümə olunur. Əlbəttə ki biz düzgün çıxsın deyə bunu Azərbaycan dilində tərcümə eləyirik. Mənim kitabım var. Me cigni max. Gördüyünüz kimi max, qax bu feilin önündəki də söz, yəni nəyimiz varsa, nəyə sahib isə bu heç bir şəkildə almır, hallanmır. Bu canlıda da belə olacaq. Bilirik ki qola bu da yenə sahib olmaqdır, amma biz bunu canlıya işlədirik. Bunu hallandıranda olur mem qavs, şen qavs, mas qavs, kven qavs, tkven qavt, mat qavt. Deməli mem qavs mənim var, şen qavs sənin var, mas qavs onun var, kven qavs bizim var, tkven qavt sizin var, mat qavt onların var deməkdir. Məsələn mənim qardaşım var deyəndə deyirik me cma mqavs, cma mənim qardaş var. Tam sözbəsöz tərcümə eləyəndə belə çıxır. Amma çünki bu feil nədir? Inversiyulizm adı. Ona görə də bu feilin önündəki əlbəttə ki isimlər nəyə sahib isə, kimə sahib isə daha doğrusu, kimimiz varsa onu biz əlbəttə ki hallandırmırıq, heç bir hal almır, adlıq halda olur. Onun üçün bunlara sual verəndə də əlbəttə ki biz adlıq halın suallarını veririk həmişə. Win, ra, yəni kim, nə? Gördüyünüz kimi nə win sözü heç bir halda hallanmayıbdır, nə də ra sözü heç bir halda hallanmayıbdır. Məsələn, ra qaqs ya da win qaqs və s. soruşanda ya da ra moqcons ya da win qiqvars ya da win moqcons daha seçəndək. Yəni belə soruşanda gördüyünüz kimi suallar da adlıq haldadır və biz bundan başa düşürük ki, deməli biz bu suala cavab verəndə əlbəttə ki kimi sevdiyimiz və ya nəyi sevdiyimiz və ya nəyimiz, nəyə sahib olduğumuz və ya kimimizin olduğu əlbəttə ki bunu da biz adlıq halda deyəcəyik. Bəli dostlar, bugünlük bu qədər. Deməli bugün biz Gürcə inversiyulizm ne biz uğuleba, yəni tərs çevrilmiş feillərin hallanmasını öyrəndik. Ümid edirəm ki bugünkü video hər biriniz üçün faydalı olar. Hər birinizə uğurlar arz edirəm. Gələn videolarda görüşənə dək sağ olun, salamat qalın. Arqat.